Bizim medya mikrofon salakları. İlk önce Cənab Prezidentə teşekkür ederim. Onun diqqəti nəticəsində bugünkü gündən buradayım. Mən inanmırdım qaydım. Ağlımda yox idi sözündüzdür. Məni Esengi üzrə aktarışa veriblər. Bu dəqiqə Esengi ölkəsinin heç birinə girə bilmərəm. Dünya yox. Avropa yox, sadəcə Esengi. Məsələn, Özbəkistandır, Qırğızstandır, Türkmənistandır. Bu ölkələrə gedə bilmərəm, stopdayım. Bu da ki, onların təbii ki, zəifliyidir. Yəni, müharibəmiz olub, bizim igid oğullarımız burada çox iştirak edir. Və göz, qazilərimiz, şəhid anaları var burada. Gözə görünməyən igidlərimiz var. Yəni, müharibədi meydanda olur, sonra meydandan kənara bunlar artıq zəifləri nümayiş etdirirlər və Cənab Prezidentə təşəkkür edirəm. Anar Ələşqərova təşəkkür edirəm. Çox sağ olsun. Dünənlərim mənimlə nə qədər əlaqə saxladı, ailəmlə, mənimlə, orayla. Heydər Əliyev Fonduna təşəkkürümü bildirirəm. Baş Prokurorluğa təşəkkürümü bildirirəm. Daxili İşlər Nazirliyinə, DETAX-a və bizim Rusiyadakı səfirliyimizə təşəkkür edirəm. Polad Bülbüloğlu başda olmaqla. Onun bütün nümayəndə heyətinə təşəkkür edirəm, səfirliyimizin. Çox əziyyət çəkdilər mənim üçün. Mən tutulan dəqiqədən səfirliyin bütün əməkdaşları, demək olar ki, aeroportda polis idarəsi qabağındaydılar. Səhərə kimi yatmayıdılar. Suyumu, yeməyimi hamısını gətiriblər. Polad Bülbüloğlu gecə mənimlə iki dəfə əlaqə saxladı. Və dedi, narahat olma, dövlətimiz, xalqımız sənin arxandadır. Biz də deyir, əlimizdən gələn edirik, yaxşı olacaq. Valla, heç bir ümidim yox idi mən günlərim vətənə qayıdım. İnanın, bütün fikrim artıq cəmlənmişdi orada, oradakı türməyə. Oradakı həyat deyindir, Allah eləmir, bəndə edib. Amma Cənab Prezident sağ olsun, yenə onun qalibiyyəti oldu. Onun səyi nəticəsində dəmir yumruq olaraq başına dəydi və biz daha orada sübut elədik ki, yəni Azərbaycan çox güclü bir dövlətdir. Bu stopun müddəti nə qədər ola bilər? O artıq onlardan asıldı, bizdən asıl deyil. Yəni, mən bilmirdim ki, belə bir şey ola bilər. O deyim sizə, indiyə kimi bu dekabrda iki dəfə getmişəm. Hər dəfə gedəndə məni saxlayırdılar, pasportumu götürürdülər. Bir 10 dəqiqə, 15 dəqiqə sonra gətirirdilər. Fikirləşirim ki, bunu nəyə görə edirlər? Sən demə, onlar mənə axtarışa verəndə, onlar belə bir savadsız yazı yazıblar, adımda, familiyamda səhv yazıblar. Ya, o Rus yası, sonra Mil, elə yazılmır da mənim adım, və Zeynalli, axırı İ ilə. Ona görə mən saxlayırlarmış, baxıblarmış ki, hərflər uyğun deyil, bıraxıblar. Bu dəfə isə, yəni, bu dəfə araşdırdılar dərindən və gördülər ki, o mənim. Yorğunluq var idi, təbii ki, bu günləri mənə səfirliyə apardılar, səfirlikdə Polad müəllim sağ olsun, mən qonaq otağımda yer edərdilər. Biraz dincəldim, rahatlaşdım, amma mən hələ, mənim beynimdə proseslər, oradakı proseslərdir. Hələ inana bilmirəm ki, yəni, məni oradan çıxartdılar və ölkəyə göndərdilər. Yəni, bu siyasi bir məsələdir, bilirsiniz ki, bu prinsip məsələsidir. Yəni, bizim dövlətimiz onların bir neçə üzvlərini, yəni vəsfəli şəxslərini tutub Azərbaycana gətirib. Amma onlar bunun qarşısında nəsə siyasi prinsip aparmaq istəyirdilər, alındıra bilmədilər. Mən dünənlərim, anam ağlayırdı, danışırdı, dedim anam, xahiş edirəm. Bir də səndən müsahibə alırlar, ağlama. Ağlama ən azından şəhid analarına nail. Yəni mən qayıdacam, amma şəhid analar, oğullar qayıtmayacaq. Yəni özünü zəif göstərmək, üzünü göstərmək, vətən sağ olsun, qazilərimizin canı sağ olsun. Allah şəhid analara can sağlığı olsun. Allah sənin canını sağ olsun. Anamı da hazırlayırdım. Qızımı da dedim dərsini oxlata qurban. Hər nəsə hər nəsə ola bilər. Ola bilər ata gec gələr, tez gələr amma ola bilər gec gələrəm. Ayaq nə olar amma dərslərini oxuyur. Mamanın sözünə qulaq asır. Nənənin yanında olur. Əlimdən gələn, beynimdən, fikrimdən gələn sözləri anamı sakitləşdirdim. Övladım da həmçinin, həmçinin Gülay xanım da.
Yuvar falan böyle köylerine gitmiştik. Dünenden yani telefondaydı, telefonda kalmıştık. Ben anamın yanına gidiyorum hiç. Yine Allah, yine deyin. Sözümle beraber deyin. Sonra dedim ki Allah Cenab-ı Rezil'in canı sağ olasın. Yani onun Allah onu bağlı. Dünkü gün güzlü siyaseti, aktarteti, hürmeti öz sözünü dedim. Yani Rusya Federasyası da düzgün karar vererek beni gönderdi. Hadi biz hazırlanalım. 20'sinde Çamlıca'nın Zeynallı Moskova'da havalimanlarından birinde Rusya Hususi Hükümet Organları tarafından saflanılarak hapsolunmuştu ve onun hepsine sebep kimi beynahatlar karşı verilmesi gösterilirdi. Lakin daha sonra Azerbaycan'ın karşılığında Azerbaycan'ın Azerbaycan'ın Rusya'nın savaşçısına bağlı mesleğine karşılığında Ben de şimdi